tamaşaçılar, əzizləyicilər, izləyicilərimiz xoş gördüysün. Hər birinizin vaxtınız xeyirli, gününüz aydın olsun. Bu şəkilli dünyadan bir daha xoş gördüyü hər birinizi və düşüncə sahiblərinin fikirlərinə əsaslanaraq biz də deyirik ki, bəli, doğrudan da həyat fürsətdir, onu dəyərləndirmək lazımdır. Həyat gözəldir, məftun olmaq gərəkdir, həyat xoşbəxtlikdir, dad almaq gərəkdir. Həyat mülk də onu qoru, həyat doğrudan da sərvətdir, artıq israf etmək olmaz, həyat sevgi də onu korlamaq olmaz, sahiblənmək gərəkdir, həyat sirr də onu çözmək gərəkdir, həyat mübarizədir, qəbul et, həyat çağırışdır, həmişə döyükçü ol. Həyat sonunda cəfəngiyyatdır, həmişə məşəqqətlərə qalib gəlmək gərəkdir. Ümumiyyətlə, həyat və dünya haqqında o qədər gözəl düşüncələr var ki, yetər ki, hər birinə ayrı-ayrıqda vaqif olasan ki, yaşaya biləsən, həm də gözəl musiqilərin vasitəsilə. Gel görüm, gel görüm.
minnətdarıq Elnur bəy Zeynalov onun birgə rəhbərlik etdiyi Muğam Instrumental Ensemble. Çox sağ olun, hər biriniz ayrıq təşəkkür edirik gəlişinizdən dolayı. Artıq sizin səsiniz və ifanız vasitəsilə könül dünyamızın səhifəsinə sətir-sətir bu sözü yazdınız. Nikbillik. Çox sağ olun. Biz bu xalq şairi Bəxtiyar Vahabzadənin təbirincə desək, yəni onun fikirlərinin birinə söykənərək deyir ki, xəyal gah dağdadır, gah da aranda, gah göyə yüksəlir, gah enir insan otaqda, bir saat tək oturanda min ilin dərdi ilə yüklənir insana. Doğrudan, amma belə səslərlə canlı-canlı ünsiyyətdə olanda o durğunluqdan durulğa yavaş-yavaş çıxırsan. Necə ki, çıxdıq. Vaqif müəllim, inan, özümü də rahat hiss edirəm indi bu dəqiq. Buna görə sizə borçluyuq. Çox sağ olun. Vaqif müəllimin Dahilərin, Müdriklərin və Fatihlərin Həyat Dərsləri kitabına yenidən qayıdış etsək, mən istəyirəm ki, Yaponların və Koreyaların mənəvi həyatında böyük rol oynamış Konfutsidən danışaq, hansı ki 21-ci əsr, həm də Çinlilərin, Konfutsi əsri adlandırırlar 21-ci əsri. Yəni onun ümumiyyətlə həyatla təlimi də... Dünya müəllimlərinin müəllimi. Yəni onun təlimində etika xüsusi yer tuturdu. Etika xüsusi yer tutur, həm də böyüyə ehtiram, atanıya ehtiram. Ümumiyyətlə, qızıl orta deyilən bir həd var, bir anlayış var. Konfutsiyə görə, niyə insanlar bu təlimi çoxdan unudublar? Unudub nə qazanmışıq? Yox, mən bir şey deyim. Unutmayıb. Belə bir şey deyim. Bəli, vaqdım. Haradan sizə soruq? Konfutsi fəlsəfəsini unudanlar var. Amma çox şükürlər olsun ki, nə öz ölkəsində, nə Yaponiyada, nə Cənubi Koreyada unudulmuyor. Bugün Cənubi Koreyanın da Yaponiyanın da rəhbərləri, Evə qayıdarkən anasına, atasına min il bundan qabaq babalarının etdiyi ehtiram edir. Və onların uğurlarının mayasında da ata-anaya çox böyük etiqadın, kökə bağlılığın çox böyük rolu var. İlk növbədə insanın Allah ağıllı alanda birinci onu ata-anasından imtina elətdirir. Və bununla da hər şey bitir. Sanki hər şey var, amma heç nə olmur. Bəli, doğru. Çünki insan kökündən ayrılandan sonra ona yalnız süni qıda müəyyən bir zaman kəsində yaşam imkanı verir. Heç bir şey köksüz olmaz, o cümlədən də insan. Və insanın mənəvi dünyası kökdən ayrılsa, onun ömrü fəlakətdir. Və ona görə də, mən yenə də deyirəm, çox şükürlər olsun ki, bizim ölkəmizdə hələ ki, bu mənəvi deqradasiya getsə də fəlakətli səviyyədə deyil. Amma biz zamanında onun qarşısını almalıyıq. Biz böyüklərimizə saygını yenidən qaytarmalıyıq cəmiyyətə. Müəllim adının müqəddəsliyini özünə qaytarmalıyıq. Müəllim qarşısında etimad etməkdən utanmamalıyıq, etiqad etməkdən utanmamalıyıq. Çünki müəllim öyrədərək bizi ucaldandı. Ata-ana bizi dünyaya bəxş edəndir, amma bizi ucaldan müəllimdir. Və müəllim haqqını unudanda bütün haqlar səndən qaçacaq. Və insan gərək nə inancsız, nə inamsız yaşamasın. O ənəniyə görə və ya gən o ənəniyə sökənərək təzə heç bir şey icad eləməyək də, yalnız olanları birləşdirməklə məşğul olmaq. Sadəcə olanları dərk etmək. O alanlardan dərs almaq, onların yaşlılarını götürmək, onların üzərində yenilərini əlavə etmək, onları məhv etməyə aparan yox, onları inkişaf etdirməyə aparan. Bəzən müasirliklə biz dağıdıcılığı qarışdırırıq. Müasir olmaq keçmişdən imtina demək deyil, valideynlərdən imtina etmək deyil. Yəni, böyük-kiçik münasibətləri həmişə normal tənzimləmək. Hər zaman xüsusi gözlənməlidir. Fəqəm, sizin yenə bu kitab üzərində qurmuşluqda, bu hər iki buraxılışımızda, burada siz çox maraqlı əhvatları bir-birinə zəncirvari bağlamışsınız. Madəm ki, biz kompüt təlimindən və fəlsəfəsindən indi hal-hazırda danışırıq. Ümumiyyətlə, onun çox qəlbi valideynləri siz yazmışsınız. Sözünü kəsəcəm. Əlbəttə, buyurun, estağfurullah. Bax, təsəvvür elə sözü vardı. Dəli bir ağlamaq keçir könlümdən. Mən onu yazdığım bu sözlə nə üçün indi bir dəli bir ağlamaq keçir könlümdən? Bu da bir cəmiyyətə çağırışdır. Görün, mən nə dedim? Buyurun, vaxtlarım. Bir zamanlar dünyanı çox sevirdim. Dünya gözəl, gözəl qalar deyirdim. Fikirlərim yanlış olduğunu bildim. Dəli bir ağlamaq keçir könlümdən.
Sanırdım ki dünya gözəl cənnətdir. Bu cənnətdə ömür sürmək gözəldir. İndi bildim bu fikrim də tam səhvdir. Dəli bir ağlamaq keçir gönlümə. Uşaqlıqdan kamilliyə yol aldım. Öyrənərək pillə-pillə ucaldım. Xoş sabahlar gözləməkdə yanıldım. Dəli bir ağlamaq keçir gönlümə. Gəncliyimdən önəm verdim dostluğa. Sadiq oldum bu hissimə, duyğuma. İndi gördüm, itməkdədir dostluq da, dəli bir ağlamaq keçir könlümü. Dostluq nədir, bilməyənlər çoxalıb. Dostun dosta sədaqəti azalıb. Dünya özü xəyanətə əl çalıb, dəli bir ağlamaq keçir könlümü. Çoxalıbdır ürəyi daş olanlar. Ahıllar evində, ata, analar. İtməkdə dünyadan ən ali haqlar, dəli bir ağlamaq keçir könlümü. Uşaq evlərində körpə balalar, onları atanlar, ata, analar. Belə getsə, vallah dünya dağlar, dəli bir ağlamaq keçir könlümə. Dünya dəli olub, mən də çarəsiz. Dəliyə məsləhət, özü məntiqsiz. Ruhum dedi mənə, sakitcə, səssiz, dəli bir ağlamaq keçir könlümə. Bax, o keçmişi unutduq, dünya unutdu. Çox yerlərdə. Dünyanın pərsəngi pozulur. Çox şükürlər olsun, dönə-dönə qayıdıram. İdeal insan mövcudluğu qədimlikdədir, hə? İdeal insan yoxdur. Bəlkə davranış deyək. Hətta Peyğəmbərimiz də deyir ki, qüsursuz insan yoxdur. Bəlkə davranış ideallığına gedirsiniz. Amma bir şey var. Bizim əxlaq dediyimiz bir norma var. Hər bir cəmiyyət üçün o əxlaq norması fərqlidir. Və o əxlaq norması millətin mentalitetini formalaşdıran əsas özəkdir. Və o insan xoşbəxtdir ki, min illərdən yaranmış o əxlaq çərçivəsində özünün yaşamını qura bilir. Bax, mücazi bir məqama toxunum. Bax, Elnur bəy çox təbii bir insandır. Bəli. Uzun illərdə tanıyıram onu. Və hər də son dərəcə tərbiyəli bir insandır. Hansı hissi, o bir, yəni tərbiyə təbiiliyi, yoxsa təbiilik tərbiyəni üstələyəndə avamlıq baş verir? Yox, təbii insana verilən cisimdir. İnsan təbiətə bioloji varlıq kimi gəlir. Bu təbiilikdir. Amma onun ruhu tərbiyədən yaranır. Bax, təsəvvür edin ki, insan doğulanda aparın, qoyun bir meşəyə. Mütləqdir, hansısa hansı birisini üstələsin, Vaqif müəllim? Yox, üstələmək yox. Hansı öndədir? Hansı öndədir? Cismani gəldin, biolojisən, gəlmirsən dünyaya. Hansı qəbul olunandı onda? Ruhu qida verən, səni paslaşdıran, yox, tərbiyənin təbiiliyi, sənin yaşam tərzinin təbiəti, o yaşadığın mühitə təbii uyğunluqda qurulmasıdır. Təsəvvür edin ki, cəmiyyətin tələb elədiyi əxlaq normaları başqadır, sən başqa cür yaşam qurursan, deməli, sən o çərçiviyə sığmırsan. Sən, məsələn, bayaq dedik, Yaponiyada atı-anıya necə sitayiş edir? Ətli dövlət başçısı. Biz əgər öz ata-anamıza sitayiş etmiriksə, etiqadını eləmiriksə, onun xidmətində durmuruqsa, hansı təbiilikdən söhbət gedə bilər? İnsanı təbii insan edən onun ruhudur, onun tərbiyəsidir, onun nizam-intizamıdır. Aydındır, Vaqif müəllim, bir padşah, bir ədəbi çağırır yanına. Deyir ki, götür mən bu oğlu anadan olan gündən həvalə edirəm sənə ki, bunu tərbiyə et. Ədəb də baş üstə hökmdar deyib, yəni rəyat etməyə çalışır bütün ömrü boyu. Uzun illər və uzun müddət keçəndən sonra bu təlim-tərbiyə nəticəsiz qalır. Ədəbin oğlanları çox böyük şöhrət qazanır, atsan qazanırlar. Amma şahın oğlu lazımsız bir valda oxunur öz üçün. Yəni o təlim-tərbiyəni tamlığı ilə götürmür. Şah bundan möhkəm qəzəblənir, ədəbi yanına çağırır. Yəni, vədinə xilaf çıxdın, dediyimə əməl etmədin, cəzalandırmaq məqsədinə, cəzalandırmaq məqsədində olduğunu deyir. Orada ədib bir söz deyir, deyir, hökmdar sağ olsun, təlim, tərbiyə inanın ki, eyni idi, qabiliyyət fərqli idi. Və bu var, Vaqif müəllim. O, mən deyim sizə. Çox vaxt istedad var, amma o istedadı, belə deyək də, paraya çevirmək. Yox, yox, mən deyim sizə. Dünyada insanı ucaltmaq üçün 21 qanun var. Aha, bəli. Onun biri genetikdir. Genetik olaraq dünyaya gələndə, Xanşşinski olacaq səviyyə genin qoyulubsa, sən Xanşşinski ola bilərsən. Yox, əgər bir kənddə, dünən bir çoban çıxartmışlar televiziya kanallarının birində, muğam oxuyurdu.
o çoban qoyun otaranda o muğamı oxuduğu səviyyədə oxumağa layiq doğulmusansa, səndən xan şünsk olmaz. Genetik o qoyulur. Qalan 20 qanun sonra onun üzərində inkişaf edir. Yəni genində onun istedad qoyulubsa, onun potensialı var. Nə vaxtsa açılacaq. Amma oğul istəyirəm ki, onu açsın. Biz uşaqlarımızla tərbiyəni elə qurmalıyıq. Ay, bax, o qədər açılmamış kodlar var ki, bəli, insan kimi, istedad kimi, qabiliyyət kimi. Bizim borcumuz nədir? Aha. Biz atanın, ananın, müəllimin haqqı odur ki, o istedadı olan, bəli, potensial olan, bəli, bəli, uşağa elə şərait yaratsın. Bəli. Bax, muğam müsabiqəsi keçirildi. 2 ildən bir keçirilir. Bəli, bax, üzr istəyirəm. O uşaqları tapmasan, seçib gətirməsən, bəli, Azərbaycan onu hardan tanıyacaq? Bəli. Bax, görürsünüz, potensial var idi. Axtardın, tapıldı. Bir də var ki, heç axtarmırsan, deyirsən, yoxdur. Yoxdur ona görə ki, sən görmürsən. Sən axtarmırsan, axtarmaq istəyində deyilsən. Bəzən belə də olur, çox təəssüf, çox təəssüf. Mənim deyil, istedadı olsa da qoymaram inkişaf etməyə. Ən yaxşı halda kömək etmərəm. Ən dəhşətlisi budur. İstəyi boğmaq, bax, çox bir şeydir. Bax, təsəvvür edin ki, bugünə qədər mən 9 elmlər doktoru, 29 fəlsəfə doktoru hazırlamışam. Coğrafiyasını saysam qutarmaz. Misir Ərəb Respublikasından başlamış. Gürcüstan, Astara, Yardımlı, Lerik, Quba, Kürdəmir, Qazax, Gəncə, Naxçıvan, Bakı, Qarabağın hansı bölgəsini deyirsən oradan. Yəni, mənim üçün haralısan məhvimi yoxdur. Mənim üçün o istedad vacibdir xalqım üçün, bəli, ölkəm üçün, dünyam üçün. Bakın, bir də fikrinizə qüvvət olaraq, bir bəxtin deyir, naxışı da var da. O da gələk o bir dənə bir şey deyim də. Bəxtə... Valla, inanın, bəxtə, bəzən ləha çabalasan da görürsən, gedəmirsən. O düzdür, bəli, o düzdür. Amma bir dənə şey var. Filosofların bir qəlbə xüsusiyyəti var. Nə var, var? Ha? İzah eləyə bilmədiyi şey deyir təsadüf. İzah elədiyinə deyir zərurət. Amma bizim təsadüf saydığımız elə şeylər var ki, ən ali zərurətdir. Yaxşı müəllim olmaq da böyük xoşbəxtlikdir, yaxşı tələbə olmaq, bəli, ondan da böyük xoşbəxtlikdir. Elnur bəy, Arif Babayev bizim dəyərli sənətkarımızın tələbəsidir, onun davamçısıdır. Ağdam torpağında doğulub, boya başa çatıb bu səs. Ümumiyyətlə, təlim tərbiyədə, təhsildə xüsusilə zorakılıq yaxşı hal deyil. Bu suala cavab istəyəcəm, onu bir musiqi nömrəsindən sonra. Biz az öncəki Konfutsidən danışdıq. Bəli. O təhsildə də, öyrətmədə də zorakılığın əleyhinə deyildi. Yox, Zalukinə əleyhinə idi daha doğrusu. İstənilən variantda tərbiyədə zorakılıq olmaz. Zorakılıq olmaz, amma o daha çox qıcıqlandırmanın tərəfdarı idi. Amma necə? Bəli. Bax, bəli, cavab verməyək. Bir musiqidən sonra Elnur bəy gəlin. Bir balaca da bizi gözləyənləri intizarda saxlamış olaq bu arada. Çalınır könül tarımdan, dünyanın nə çoxu nə yazıyam mən. Fəsillər görünür, fəsillər görünür, duygularımdan ilin hem kışı hem yazı yanmam. Anan Qarabağım, ilim Muğanım, siz de benim kimi eşkiyle yanım. Başına döndü yere. Başına döndüm Azərbaycanı, dəli kürüyəm mən, araziyəm mən. Aman ayda dibi. Thank you.
Qarabağ şikastəsi, ay mənim anam Qarabağ. Sən Zeyir nəğməsi, Arifin xanın səsi. Qarabağ şikastəsi, ay mənim anam Qarabağ. Sənsiz yaşam vəhşəti, üzür bizi həsrəti. Sənsiz yaşam vəhşəti, üzür bizi həsrəti. Bu yollara çox baxmışam, ay anam Qarabağ. Sən Zeyir nəğməsi, Arifin xanın səsi. Qarabağ şikəstəsi, ay mənim anam Qarabağ. Sən Zeyir nəğməsi, Arifin xanın səsi. Qarabağ şikəstəsi, ay mənim anam Qarabağ. Qarşısında baş əyri, çox sağ ol, nəfəs kəsən bir ifa oldu. Musiqidən sonra bir söz deyim. Bizim bəli, çox hörmət elədiyimiz Arif Babayevin bir gözəl sözü var. Aha, bəli. Çalışın, üzümüzdən Abırhaya itməsin. Bəs sizin üzünüzdə adın Elnur. Gözəl bir nur var sifətində. Mən də arzu edirəm ki, bizim sənətçilərin üzündən Abırhaya itməsin. Bu çox böyük bir şeydir. Kişinin də isməti, qadının da isməti yerində olmalıdır. Kimliyindən asıl olmalıdır. İnsan o vaxt ucalır, sevilən olur ki, onun abırhayası var, onun isməti var. Bax, bu baxımdan bugün cavanlarımız çoxdur. Və mən çox fəxrlə deyirəm ki, bu muğam müsabiqələrində seçilənlərin 5 müsabiqədir də, elədir mi? İçində mən rast gəlmədim ki, bir narahat gənc olsun.
Çünkü onların təkcə səsinə görə seçmədilər. Həm də abrəhayasına görə seçdilər. Həm də onların üzərində iş elə qurdular ki, bunların haqqı olmadı yoldan çıxmağa. Yəni bunlara həm dövlətin, həm xalqın, həm də böyük müəllimlərin diqqət və qayğısı gətirdi ona görə ki, siz hamınız bax belə nurlusunuz. Abur həyalısınız. Çox sağ olun, yenidir bu ifaya görə. Doğrudan da vətən sözü, Qarabağ sözü bir an dilimizdən düşməməlidir. Bir an yaddaşdan uçmamalıdır. Bax, bir balaca vaxtın axır dəqiqələrinə yaxınlaşırıq. Çox xahiş edirəm. Bayaqki mövzuya qayıdaq. Nə təhsil? Təhsillə bağlı. O qıcıqlandırma mövzusuna qayıdaq. Yəni, təhsildə zorakılıq olmaz, amma qıcıqlandırmanın siz də tərəfdarısınız. Bəli, mən sizə bir şey deyim. Amma necə bəli var. Bura bir kitab gətirmişəm. Bunu təbrik edirik. Yeni çıxdı. Yox, bu mənim deyil. Bu təhsil eksperti var, etibar eləyib. Çox savadlı bir oğlandır. Yeni təhsil, tərbiyə, elm və antologiyası. Bəli, bəli, yeni təhsil, tərbiyə, elm antologiyası. Aha, bəli. Burada dünyanın böyük kişilərinin elm, təhsil, tərbiyə haqqında dedikləri çox şeylər var. Mən çox istərdim ki, tamaşaçılar bircə bu kitabı alsınlar, oxusunlar. Görsünlər ki, 1000 il qabaqda 50 il bundan öncə də ayrı-ayrı ölkələrin dahiləri nələr deyib. Tərbiyə elə bir sistemdir ki, baxam, onu... Baxam, qərbi burasındadır ki, heç nə dəyişmir. Yox, dəyişmir. Yox, dəyişmir, yəni nə məndə dəyişmir. Həyatın mövzusu elə eynidir. Nə qədər insanlıq var, var o nə qədər bəşəriyyət var, zaman dəyişsə də tərbiyə mövzusu əbədi olaraq qalır. Və tərbiyə elə bir məfhumdur ki, onu ikinci plana, üçüncü plana çəkmək olmaz. Mən bir misal gətirim. Təsəvvür edin ki, çox dünya görüşlü, zəngin bir alim, amma tərbiyəsi yoxdur. Dünya üçün təhlükəlidir. Məsələn, atom silahını yaradır, deyir, get insanları qır. Silahlar yaradır. Amma bir də var ki, yəni bu bax, bir də götürək nadan, amma ali tərbiyəli. Nadan ali tərbiyəli ola bilər? Bəşdən, nadanlıq, savadsızlıq deməkdir. Amma tərbiyəsi böyüyə, kiçiyə ehtimat, böyüyün, kiçiyin yerin bilmək, cəmiyyət qanunlarına qulluq eləmək. Aha, bu, təsəvvür elə, bu nadan insan öz həyatını yaşayıb çıxıb gedir. Bəli, bəli. İnsana ziyan gətirmir. Amma bir də təsəvvür edin ki, çox ağıllı, istedadlı bir adamın tərbiyəsi yoxdur. O dünyanı məhvə apara bilər. Ona görə də tərbiyə birinci olmalıdır. Təlim, tərbiyə deyəndə bunlar bir-birindən ayrılmazdır. O vaxt cəmiyyətdə problemlər yaranır ki, tərbiyə mühiti olmur. Və biz çalışmalıyıq ki, insanlarımızda ilk növbədə laf körpəlikdən tərbiyəni önəm verməliyik. Və o dediyiniz fiziki cəza məsələsi. Əslində, bizim atalar sözlərində çox böyük hikmət var. Deyirik ki, arifə bir işarə gərəkdir. İnsanları cəmaatın qarşısında təhqir edəndə onun iki yolu var. Ya üzr istəyirəm, şərəfsizliyi qəbul edib səni təhqirinə dözməlidir, ya sənə üsyan etməlidir. Öz şərəfini qorumaq üçün. Ona görə də heç vaxt, bax, bu sahədə intiharların sayının artmasının səbəbi nədədir? Biz fərqinə varmadan çox təlatümlü yaşda, 12, 13, 14, 15, 16 yaşında övladlarımızı qardaş bacının qarşısında, əminin, dayının qarşısında, yad insanların qarşısında təhqir edirik. Dözülməz bir şeydir, bunu etmək olmaz. Əlbəttə, var. Ümumiyyətlə, o qədər adam... həssas yanaşmaq lazımdır. Bütün insanlara, xüsusən də o təlatümlü dövrü yaşayan uşaqlarla münasibətdə. Bütün o fəsadların mayasında bu şeyləri nəzərə almamaq durur. Hətta bəzən görsən ki, müəllimlər də ifrata varır. Müəllimlər də cəza mexanizmini çox aldır. Sanki uşaq onu sevəcək, onun dediyi fənni öyrənəcək, belə deyil. Uşaqlarda bir qəribə şey var. Özdə xüsusilə, mən sizə deyim, oğlan uşaqlar üçün kişilərin, oğlanların dünyaya gələndə cismində qəddarlığa, vəhşiliyə, öldürməyə hisslər oyadan genlər daha çoxdur. Əgər uşaq vaxtından uşaq atasız qalırsa, anasız qalırsa, ona cəza verilirsə, həmin o qəddarlıq mexanizmi yaşlaşma dövrü üçün hazırlanır. Bax, cinayətkarlar, atyanaya saygısızlar, cəmiyyətə ası olanlar, oğlanlardan deyirəm. Məhz o uşaqlıqda aldığı fiziki cəza ilə bəyək dediyiniz o kodları qıcıqlandırılan insanlardır. Ona görə də övlad tərbiyəsində çox ciddi fikirləşmək lazımdır, ehtiyatlı olmaq lazımdır.
Əlbəttə. Bu alim fikirləri idi, əlbəttə ki, biz onu hörmətlə yanaşırıq. Yox, bu dünyanın böyüklərinin fikirləridir. Mən də öyrəndiyimi xalqa çatdırıram ki, mənim özümün 6 nəvəm var. Və hər zaman balalarıma deyirəm ki, uşaqlarınızla davranışda cəza mexanizmini seçməyin. Yəni, insan psixologiyası çox önəmli faktordur. Bəli, vardır, mənim, burada bilirsiniz, insana sevgi hissi, sevdirməlisən özünə. Zorla insan insanı sevməz. Ailədə də belədir. Sevgi qarşılıqlı olmalıdır hər şeydə. İndi təsəvvür edin. Ata-ana qocalar evində qucağında 10 min, 20 min manatlıq çox-çox üzüstürə bir it. Və deyir ki, mən heyvanları çox sevirəm. Necə oldu səni dünyaya gətirəni sevmədin? Heyvan dediyimiz bir canlını sevdin. Süynüdür o. Sən özümün başını alladırsan. Heç vaxt ata-ana, övlad sevgisi olmayan adam digər canlıları sevə bilməz. Təbiəti sevə bilməz. Biz bunları nəzərə almalıyıq, bilirsiniz. Bəzən evində özünün qardaşının, bacısının, uşağı yemək tapmır. Amma onun evdə saxladığı heyvanlara verdiyin ərzağın qiymətini pula çevirsən, 10 dənə heylə ailəni saxlamağa bəs edər. Bax, bunlar nəzərə alınmalıdır ki, mən bayaqları dedim, cəmiyyətin sivillik səviyyəsini hərə özü üçün bir cür yozur. Amma belə deyil. Bax, belə qoyulur. Təhsil, elm, texnologiya və sivillik səviyyəsi. Birinci görürsünüz, təhsildən başladı. Təhsilin də təlimi var, tərbiyəsi var. Bu iki qanat bir-birindən qırılmış şəkildə və yaxud da biri olub, obrisi olmadan inkişaf eləsə, sivillikdən danışmaq olmaz. Və sivillik ən müasirlik demək deyil. Çox vaxt biz qarışdırırıq. Sivillik hələ üzü istəyirəm saçları pırpız gəzmək, saçlarına xüsusən də kişilərə. Məsələn, yadınızda saxlayın, bizim Nəsrəddin Tusi babamız deyib ki, heç vaxt oğlan uşağının başına sığal çəkməyin, onu par-par eləməyin. Onda onlar qadın xislətli. Fikir verirsiniz, adı bir şeydir. Amma indi biz hətta körpə uşaqlarımızın saçlarını, dünən mən bir qohumumuzun nəvəsini gördüm, dəhşətə gəldim. Aparıb saçlarını qırxıb, yəqin ki, mən eşidəcək. Və onun saçlarında ulduz, qırıq-qırıq xətlər. İndidən biz uşaq bədəninə bu yad bəzəkləri vurmaq ideyasını qoyuruq. Belə etmək olmaz. Elə bilirsən ki, uşaq qanmır. 3 aydan sonra uşaq hər şeyi görür. Hətta uşaq ana bətnində təhqir eşidəndə artıq onun ruhu xəstələnir. Ana bətnində uşaq olarkən anaya verilən cəza eyni zamanda uşağa verilir. O uşaq dünyaya gəlib, sənin yaşına çatanda o cəzanın 10 qatını sənə qaytarır. Çox adam elə bir körpədir, qanmır. Yox, Vakifən, bunu tibdə axırı sübut edirik. Bu belə deyil. Ona görə də biz hər zaman çalışmalıyıq ki, cəmiyyətdə münasibətlərimizdə çox ehtiyatlı olaq. Bir sözlə, davranışımızda səliqə-səhmanlı olaq. Bir sözlə, Vaqif müəllim, doğrudan da əgər xoşbəxt bir insana çevrilmək istəyirsənsə, elə sizin fikrinizə qüvvət olaraq deyir ki, elə Allah da onu buyurur ki, həmişə içini sevgi ilə, məhəbbətlə, ülfətlə, o ülvislərlə doldurmalısan. Yəni, Allah yoxluğu yaratmayıb, yoxluğu biz insanlar yaratmışıq. Allah qarşısında biz hamımız birik də, Vaqif müəllim. Bu da doğrudur. Vaqif müəllim, yekunlaşdıraq yavaş-yavaş, istəsək də, istəməsək də. Amma bugün sonluğu olaraq Bir dənə şey deyim, biz danışdıq, amma bir dənə ana müqəddəsliyindən demədik. Bəli, bax. Mən sizinlə bütün görüşlərimizdə demişəm, insanın ən böyüyü, ən dahisi, ən mükəmməli anasına ehtiram edəndir. Ana qədər müqəddəs insan ikinci bir varlıq yoxdur. İnsan dünyaya gəlir, bayaq dedim elmələrini, bioloji varlıq kimi. Adamın insana çevrilməsi üçün bir vacib şərti var. İkinci biri adamla ünsiyyətdə olmalısın. Dünyaya gələndə ilk ünsiyyətdə olduğun adam anandır. Deməli, səni insan edən anandır. Nəsrəddin Tusi deyir ki, adamla adam ol, insanla insan. Çünki çox alidir insan adamla. Bax, bizi insan edən anadır. Kişi hər şey gətsin.
Ama o tərbiyə olmasa, düzgün tərbiyə olmasa, ana zirvəsini görməsə, o uşaqdan insan olmaz. Və ona görə də çox təəssüf ki, bugün cəmiyyətdə, təsəvvür edin, bunu deməyə mən məhkumam. Bu yaxınlarda bir verilişdə baxdım ki, 21 il övlad ata-ananı xəbərsiz qoyaraq başqa bir ölkədə yaşayır. Gedib tapıblar və oradan ekrandan qışqırır. Heç eyninə də deyir ki, ana leysan tökür gözyaşını. Qorxmayın, mən sağam, ölməmişəm. Bunun vəhşi heyvandan fərqi var mı? 21 il gözyaşı tökən bir ana ekran qarşısında, milyonların qarşısında ağlayır, oğul oradan sanki keflə xəbər verir ki, mən ölməmişəm, qayıdacam. Dünyanın hansı əsridir? Dəqiqə keçməz ki, dünyanın o başına telefon aça bilərsən. Görür, insan nə qədər unutqan oldu ki, öz atasına, anasına bir telefon zəngi açmadı. Virtual dünya bizim bioloji dünyamızı məhv edir. Xüsusilə də Vaqifən, bu sosial şəbəkələr... Bəli, bəs ona görə də insan... Bizim yaxşı məyanda evimizi yıxırır. Heç bir bioloji ünsiyyəti... Heç kəs heç kəsə can atmır. Bütün günün telefonu əldə bir xəstəliyə çevirir. Bilirsiniz, bu ünsiyyət mədəniyyəti itməkdədir. Doğrudan bax. Və bioloji ünsiyyət mədəniyyəti itməkdədir. Ona görə də heç kimin haqqı yoxdur ki, Vaqifən, xüsusən də... Vaqifən, bu da bəlkə də bir növ elmi texnikanın da inkişafı da... Bunlar hamısı bəhanədir. İnkişaf getdikcə insanlar... Bunlar hamısı bəhanədir. Bax, kəndlərimizdə çox ali tərbiyəli insanlar var. Çox ali ünsiyyətli insanlar var. Minlərlə insanın qarşısında, tacir bu yaxınlarda ekran qarşısında anasının diz qoydu, əlindən öptü. Vaqif müəllim, o dünyanın beləsi də var, yox, eləsi də var. Yox, bax, mən görürsən, bu da nümunədir. Qarası da var, bu da nümunədir. Məsələn, onun atasının məzarı üstündə Ağdamda ağlamağını mən görəndə, mən özümün atamın qəbrisində necə ağladığımı eyniləşdirdim. Hər şeyin ola bilər, amma ata-ana sevgisindən imtina elədilsə, dünyanın ən bədbəxtisin. Və səni, o yadındadır, bir nağıl var. Atasını həyat yoldaşının sözü ilə zəmbilə qoyur, aparır meşəyə. Övlad deyir ki, nə üçün qoydun babanı burada? Qocalıb bizə mani olur. Qayıtmaq istəyəndə deyir, zəmbili götür. Nə üçün? Sən qocalanda səni bu zəmbillə gətirəcəm bura. Onda dərk edir ki, oğlu artıq öz payını götürdü. Atasını qoyur zəmbilə, gətirir yoldaşına, deyir ki, qəbul edirsən et, etmirsən çıx get. Yəni, hər nə olursa insanın özünə qayıdır. Yaxşısı da, pisi də. Və ona görə də biz çalışmalıyıq ki, əməllərimizdə ən vacib olan böyüklərə saygı, atanıya saygı. Bilirsəm, atana seçilmir. Allahın verdiyi paydır. Savadsız da ola bilər. Mənim anam bəy qızı olub, 55 il qalxoç işləyir. Atam müəllim olub, 58 il müəllim işləyir. Ayda iki dəfə, bir dəfə ola bilməz. 325 kilometr gedirəm onların qəbrini ziyarətə. Çünki mənə həyat verən, məni bu günə çatdıran, məni ucaldan o iki insandır. Və mənim övladlarım, nəvələrim o etimadı görür. Mən bilirəm ki, sabahda mən dünyamı dəyişəndə onlar ən azından o məzarı unutmazlar. Bugün Bakının düz, lap yaxınlığında məzar var ki, 30 ildə ora ilanlardan başqa bir canlı getmir. Allah götürər mi onu? Xeyr, Vaqif müəllim. Sənə həyat verən unutsan, səni də unudacaqlar. Ona görə də götür dünyasıdır, elə belə deməyiblər. İnsanlar gərək görsün ki, kimlərin başına nə gəlir, nə üçün gəlir. Və o kitablar da ona görə də həyat dərsləri. Ona xidmət edir Vaqif müəllim. Dahiləri, müdriklərin və fatihlərin həyat dərsləri hamısı buna xidmət edir. Necə yaşamaq lazımdır? Hələ soru, son deyil. Düşüncələrimiz, ürəyimiz və istəklərimiz eynidirsə, hara getsək də, haradan gəlsək də, yenə üz-üzə gələcəyik, necə ki, artıq bana itibarən gəldik. Bəs edər verdiyim bu qədər göhvər, inci də çox olanda qədri itər. Aman, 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 küfrü zülfü salalım. Dün demişdin ki, Füzuli mənə qurban olsun, sənə qurban olayım. Yenə nə ehsandır bu? Etməz mi həyat?
Bu ömür gün naxışına həvədir dünya, bu get-gəllər də bazarına dəvədir dünya. Həyatın çox qəribə qanunları var və ədalətli qanunu var. Bir insan dünyasını dəyişirsə, mütləq ondan əvvəl biri doğulur. Gəldim ki, deyəm zamandır, uyat, göyatlı gidin. Qılıslar, qılımda paslandı. Ola bilər ki, o suallar ki, bugün insanlar üçün və insanlıq üçün mövcuddur, onu bu həyatda onlar heç vaxt tapa bilməyəcəklər. Bu artıq bu həyat üçün deyil. Sizcə hamısı siz danışdığınız dildə danışır sizlə? Mənə gərgisin dilini çox fərqlidir. Yo, mən belə rahat adam olmuşam. Sən bunlarla niyə danışmısan? Bu hələ düşmüsən mənim üstümə. Ümumiyyətlə, özünüz də yəqin bacarırsınız da. Yalanına belə dəm tuta bilirəm. Burada nəsə dəm tuta bilərik indi. Dəm də tutacaq, hər şeydir. Bu dəri dəvədir bunlar. Aha, bəli. Bilirsiniz, bu hesab elə çıxmadır. Bu saxlayır. Aha, məsələn, bəli, biri məndədir. Biri məndə. Məsələn, bu. Bu şotdur bu. İndi şükür Allaha bunu itiriblər. Bu yoxdur, bunun yerinə bir dənə yekə qazan qoyublar, belə olur. Bu hara? Görsən, adamın oynamağı gəlir. Bu Azərbaycan dilini koruyanların ilə birincisi dilçilər. Bizə bugün nitq mədəniyyəti yox, təfəkkür mədəniyyəti lazımdır. Həsiz. Hansı yoxluğunu daha çox çəkirik bugün? Dünyada hələ mən susan adam görməmişəm. Elə ədəbiyyat var ki, orta məktəbdə öyrənilməlidir. Elə ədəbiyyat var ki, çox yuxarıdır. Aydındır. Elə ədəbiyyat var ki, heç vaxt öyrənilməyir. Yaxşı, Zaman, götürürüm sözümü. Hə, bu məsələ həll olundu. Nə qədər yaşayırsan yaşa, sevə biləcəyin qədər də ömrün. Və adamı məcbur edirsiniz ki, adam ağıllıdır. Mənim bu şəstə payım, könül dünyamız verilişindən xalqımıza şirin bir payasın. Yaman könlüme düşmüşsen, yaman könlüme düşmüşsen.
düşmüsən, yama gülmə düşmüsən, dəstəyə bələcəm sənsən, yama gülmə düşmüsən. Yenə çıxdıq qəmi dağına, eşqimizin ayrağına. Yenə çıxdıq qəmi dağına, eşqimizin ayrağına. Gönlüm düşüb soradım, yama gülmə düşmüsən. Nəfəs kəsən bir ifa, hələ son deyil. Vaqif müəllim, sizin barınız bizim barımızdır. Bu bardan biz bu bardan çox şeylər götürdük bugün. Çox sağ olun. Mən sənə bir şey deyim. Mən bir ilk növbədə Allahımdan çox razıyam. Bəli, Vaqif müəllim. Mənə bu yaşam dünyamı bağışlayıb. Mənə o müqəddəs saydığım ata-anamı bağışlayıb. Mənə Azərbaycan xalqının övladı olmaq kimi bir şərəfi verib. Mənə bugünkü Azərbaycanda yaşamaq imkanı verib. Mənə dünyaya gələndə hesab edirəm ki, yetərincə dünyanı dərk eləmək imkanı verib. Və mənə xalqımın mənə olan sevgisini verib. Bundan dəyərli heç nə yoxdur, bilirsiniz. Doğrudur, Vaqif. İnsan sevgisiz yaşaya bilməz. Deyir, elə sizin fikrinizə qüvvət olaraq, bax, təsadüfən açdım, gözümə sataşdı. Deyir, atam, anam mənə yaxşı gələcək verə bilmədi. Bəzən deyirlər, məsələn, valideynin kasıblığı gələcək uşağın həyatında da böyük təsir göstərir. Amma cavabında deyir ki, həyatdan qiymətli nə verə bilərdi ki? Həyatını verib qazan da özün. İndi vaxtında o qazana bilməyibsə, bəlasını özü çəkir, yaxşı mənada. Çox sağ olun, Vaqif müəllim. Sizə can sağlar, zorluq. Deyirlər, usta yanda əlini saxla, alim yanda dilini. Mən Xəzər televiziyasına çox təşəkkür edirəm. Yaxşı məyanda Səhərə siz var olun. Səhərə mənim üçün ən əziz bir adamdır. Ay, çox sağ olun, Vaqif müəllim. Nə üçün? Səhərə bir aparıcı kimi səni səndən yaxşı öyrənir. Çox sağ olun. Vaqif. Ona görə məclis şirin alınır. O məni öyrənməsə, mənim daxilimlə çölümü bilməsə, mənim o yazdıqlarımın mahiyyətinə varmasa, o mənimlə danışa bilməz. Danışar, belə alınmaz. Yəni, ilk növbədə burada çıxışlar eləyəndə bu söhbətlər məndən çox onun uğurudur. Çünki o bir aparıcı kimi, o bir
jurnalist kimi, o bir peşekar kimi bu şeyleri çok güzel bilir. Ve bugün Xəzər televiziyasında bax bu verilişlerin olmağı əslində marifləndirici, tərbiyə edici bir verilişdir. Bəli, doğru. Və bu televiziyanın xüsusi bir aurası var. Və burada çox insanlarla təmas doğururam. Yəni burada özünü başqa cür apara bilmərsən. Çərçivədən çıxa bilmərsən. İstəsən də çıxa bilmərsən. Nə yaxşı ki, çıxa bilmərsən. Çünki xalqın gözü tərəzidir. O tərəzinin pərsəngini pozan da insanın özüdür. Davranışında, hərəkətində müəyyən bir hansısa kənara çıxma ciddiləşsə, cəmiyyət səni qəbul etməyəcək. Və bir doğru. Də çox istifadə edə bir şey demək istəyirəm. Bu da bir tərbiyə vasitəsidir. Heç vaxt ailənin ən ülvi fikirlərini, dəyərlərini ekrana çıxardıb faş etmək olmaz. Elə dəyərlər var ki, o ailənin özünə aiddir. Onu açmaq, müzakirə obyektinə çevirmək, onsuz da sənin tamaşaçın və o zaman o aparıcı. Sən bu hissləri nə üçün yaşamışsan, nə üçün bu addımları atmışsan ailənin içində, bilə bilməz. Və əgər bilə bilməzsə, 45 dəqiqəlik müzakirə onun obyektiv dəyərini verə bilməz. Doğru, partner, tam və doğru. Və bax, bunu mən dönə-dönə sonuçta onu demək istəyirəm ki, insanlarımız bilsinlər ki, ekran qarşısında, mətbuatda ailə dəyərlərini təhqir obyektinə çevirmək ən azından günahdır. Olmaz, partner, tam və bu, doğru, elə bir günahdır ki, o nəslin kürəyində bir damğa kimi əbədi qalır. Və bu bir nəfərin günahı deyil. Bu iki nəfərin günahı deyil. Bu bütövlükdə nəslin adına yazılan bir günaha çevrilir. Və bunu edən insanlar Allah qarşısında günahkar olurlar. Ata-ana qarşısında günahkar olurlar. Nəslin ağbirçəklərinin, axsaqqallarının qarşısında günahkar olurlar. Onların yaşadığı bölgənin ahıllarının qarşısında günahkar olurlar. Bütövlükdə, bax mən sizə bir şey deyim. Kanada'da bir gözəl qanun var. Səhər saat 8-dən 12-yə qədər, bir də axşam saat 4-dən sonra qara xəbərləri, bəd xəbərləri vermək olmaz xalqa. Çünki işə gedəndə də ovqatı pozulmasın. Yatmağa, dincəlməyə gedəndə də ovqat. Bizdə əksinə deyil. Amma biz səhərin gözü açılmamış, hətta bir xoşa gəlməz bir şey yaranıb. İnsan, mən nə üçün deyirəm ki, mənim 63-lik dünya baxışım dəyişdi bu iki ayın içində. Qara xəbərdən sevinənlərimiz çoxalıb. Başqalarının başına bir ağır fəlakət gəlməyə sevinənlərimiz çoxalıb. Nə yazık ki, belədir. Amma xoş günlərimizi, vaxtı ilə biz ali məktəblərə imtihan verəndə, kənddən gəlirdilər, Yevlaqda gözləyirdilər. O vaxtı telefonlar bilirsiniz, çətin idi. Birinin uşağı ali məktəbə qəbul olanda birinci gəlirdi, heç qohum deyildi. Gəlirdi o qapıya, bütün kənd bayram edirdi. Falan kəsin oğlu imtihan verdiyiniz də gedirdi. Sevinç bütöv idi, var məlim. Biz sevinci paylaşırdıq. İndi yine yazık sevinci ki, paylaşır. Başkasının sevincine sevinirdik. Bugün... Bəli, Vaqif müəllim, ne yazık ki, siz deyənlərin hamısı doğrudur. Ona görə doğrudur, də bir daha qayıdırıq ki, həyat dərsləri vacibdir. Aha. Onlardan dərs almaq lazımdır və faydalanmaq lazımdır. Bizim xalq şairi Qabil müəllimin ruhunu anıram. Deyirdi, müsibət oluruq biz, səhv düşəndə yerimiz, dəhşətdə oluruq biz, səhv düşəndə yerimiz. Doğrudur. Kəş heç bir işin yeri səhv düşməsin arzusunda olaq. Çox sağ olun, Vaqif müəllim. Siz can sağlığı arzu edirəm. Var olun. Mən də sizə təşəkkür edirəm. Həmişə elimizin başında olun. Minnətdarıq. Elnur bəy, Bəhruz bəy, Şəhriyar bəy, çox sağ olun. Sizə də böyük sevgi ilə təşəkkürümüzü bildiririk. Valla yenə deyirəm, istirahət elədik, dincəldik. Tez-tez gəlin. Tələb eləyirik, xahiş eləmirik. Çox sağ olun. Və əziz tamaşaçılar, əziz izləyicilərimiz, yenə bu kitaba qayıdıram. Tereza ananın, fikirlərinə qayıdıram. Deyir də, səssizliyin bəhrəsi duadır, duanın bəhrəsi imandır, imanın bəhrəsi isə məhəbbət, o məhəbbət ki, ondan yalnız və yalnız sülh doğur. Əslində bu deyilən söhbətlər onu rəvac verir ki, söyləməyə, biz bundan sonra heç nə yarada bilmərik, sadəcə qırılanları birləşdirə bilərik. Bu istəklə də sağ olun, deyirik, özümüzə də salamat olmağı arzulayırıq. Allah mənimlə olun. Buyurun. Az ilə nazı mənə məhz budur nöqsanı Qalacaq yaxşılığı ya dəhridə hər insanı Saldı səhraya didərgin
Saldı sehraya gider gün necə görməz onu ya. Hali ondan da betər oluyor. Bax Leyla aləm dəyişib. İndi aləm dəyişib, yoxdur nə zülm nə əzab. Dəxi düzgün verir qiyməti hər insan, kim sual etsə, kim sual etsə əgər mayilin aşiqi, bir gün aşiqidir, bir də Azərbaycana Oh,